Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gecə erməni mənbələri Azərbaycanın daha bir tələbinin yerinə yetirilməsinin başlandığını bildiriblər. Erməni Telegram kanallarına istinadla xəbər verir ki, artıq bu səhərdən etibarən ermənilər Qarabağdan artilleriya qurğularına çıxarırlar. Proses Rus sülh məramlılarının nəzarəti altında baş tutur. Məlumat əsasən, sentyabrın sonuna qədər Qarabağda ermənilərin heç bir ağır silahı qalmayacaq. Qarabağdakı separatçıların qondarma qüvvələri isə qondarma xalq milisinə çevriləcək. Bu da yalnız müvəqqəti aralıq qərardır. Qarabağda ermənilərin heç bir statusu olmayacaq. Müvafiq olaraq, heç bir milisdən də söhbət gedə bilməz. Qarabağda erməni milislərin Azərbaycan vətəndaşlığını qəbul edəcəyi və öz formasını Azərbaycan polis əməkdaşlarının formasına dəyişəcəyi bildirilir. Son günlər intim videoları yayılan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin köməkçisi polkovnik Zaur Mirzəyev vəzifəsindən azad edilib. Bu barədə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov müvafiq əmr imzalayıb. Əmrə əsasən Zaur Mirzəyev xidmət zamanı yol verdiyi nöqsanlara görə işdən çıxarılıb. Məlumata görə videolarla bağlı artıq Fövqəladə Hallar Nazirliyində daxili araşdırmalara başlanılıb. Bundan başqa nazirin digər əmri ilə nazirlikdə bir neçə qadın əməkdaşı da vəzifəsindən azad olunub. Məlumata görə, bütün bunları gizlicə videoya çəkən general köməkçisinin daha sonra bu görüntülərlə həmin qadınları şantaj etdiyi bildirilir. Baş prokurorluq qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq araşdırmalara başlayaraq aidiyyatı dövlət qurumlarına müvafiq sorğular verməklə zəruri prosessual hərəkətlər yerinə yetirir. Bugün əksər vətəndaşımızın məktəblə birbaşa əlaqəsi var. Onların da ən yaralı yeri dərsliklər və məktəbli paltarıdır. Heç nəyi gizlətmək lazım deyil. Həm dərslik nəşri, həm də məktəbli paltarı ayrı-ayrı imtiyazlı şəxslərin inhisarındadır. Bunu deputat Fazil Mustafa öz Facebook səhifəsində yazıb. Ona görə də hər vasitə ilə min hoqqa çıxarırlar ki, vətəndaşdan pul qoparsınlar. Dərslik pulsuz verilir. Nə olsun? Üzərində 10-15 yardımçı kitabı da almalısan ki, kimlərsə pul qazansın. Əlavə, məcburən yalnız yükü olub məzmunu olmayan bu qədər kitab aldırarlar. Üstəlik də bu dərslikləri niyə may ayında yığırsınız? 3 ay, bəlkə uşaq təkrar edəcək. Onsuz da dərslər mənasızdır. Çox vətəndaş uşağının təhsil alması naminə bunu boğazından kəsib ödəyir. Məktəbli forması isə başdan ayağa hoqqabazlıqdır, deyə deputat bildirib. Fazil Mustafa qeyd edib ki, formalar bir neçə məmurun sexində istehsal olunur və üzərində istədikləri qiymət yazılır. Hamı tökülüb inhisarçılardan baha qiymətə forma almağa. Unutmayaq ki, bu forma çox uşaq üçün bir neçə ilə işə yarayır. Təhsilin keyfiyyətinə diqqət yetirmək lazımdır, formasına deyil. Təklifim budur ki, müvafiq icra hakimiyyəti məktəbli qızlar və oğlanlar üçün ən azı 10 çeşid alternativ geyim formaları təqdim etsin, deyə o vurğuluyub. Qəbələ, Şabran, Quba və Siyəzən rayonlarında yerləşən dağlıq, relieflə, meşə və meşə ətrafı ərazilərdə baş vermiş yanğınların söndürülməsi tədbirləri davam etdirilir. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bəzi ərazilərdə yanğınlar nəzarətə götürülərək alovun daha da geniş ərazilərə yayılmasından qarşısı alınıb. Soyutma işləri aparılır. Qeyd edək ki, yanğın söndürmə tədbirləri mürəkkəb relyefli dağlıq ərazilərdə həyata keçirilir. İsti və küləkli hava şəraiti tüstülənmə ocaqlarının tam söndürülməsinə mane olur. Yanğın söndürmə əməliyyatları davam etdirilir. Əlavə məlumat veriləcək. Bir neçə gün öncə Qarabağda sülh məramlıların nəzarəti altında olan ərazidə, daha dəqiq desək, Xankəndi Əsgəran yolunda baş verən qəzada 4 nəfər erməni ölmüşdü. Bəs hadisə əslində necə baş verib? Gizlədilən faktlar üzə çıxır. Axara istinadla xəbər verir ki, bunu erməni siyasi şərhçi Tevos Arşakyan deyib. Hadisə baş verdi və bütün qurumlar cipin sürücüsünü gizlətməyə başladı. Hadisə şahidlərinin sözlərinə görə, sülh məramlılara məxsus qara cipin sükan arxasında sərxoş vəziyyətdə olan yüksək rütbəli Rus hərbçi oturub. Məhz bu səbəbdən müvafiq qurumlar hadisəni örtbastır etməyə çalışıblar. Rusiya Müdafiə Nazirliyinin saytında sülh məramlıların fəaliyyəti ilə bağlı yerləşdirilən bültenlərdə heç bir şey baş verməmiş kimi hadisə barədə bir dənə də olsun qeyd olmadı. Hadisə ilə bağlı heç erməni tərəfi də danışmadı.
tam sükut. Hazırda hegemonluq edən ruslar nə qədər adam öldürsələr cəzasız qalacaq, bu nə vaxta qədər belə davam edəcək? Faktlarımız əlimizdə ola ola bu rus hərbçisini nədən məhkəmə qarşısına çıxara bilmirik? Bu da illər öncə Gümrüdə bir ailənin bütün üzvlərini vəhşicəsini öldürən rus əskərlərinin taleyi kimi olacaq, onu da Moskva Ermənistandan qaçıra bilmişdi axı, deyə Arşakyan vurğuluyor. Rusiya Ermənistan Xarici İşlər Nazirliyinə nota göndərib. Buna səbəb sürməli ticarət mərkəzində baş vermiş partlayışlarla bağlı Rusiyanın ittiham olunmasıdır. Biz bunu Rusiya-Ermənistan müttəfiqlik münasibətlərinə xələl gətirmək məqsədi daşıyan bu cür eyhamların arxasında duran siyasi qüvvələrin birbaşa təxribatı kimi qiymətləndiririk. Biz Ermənistan hakimiyyətindən bu cür qeyri-dost təzahürlərin qarşısını almağa yönəlmiş addımlar gözləyirik deyə bəyanatda bildirilib. Qeyd edək ki, bundan əvvəl Sasna Çrer siyasi qrupu sosial mediada belə iddialarla çıxış etmişdi. Rusiya avqustun 16-sında Kırımın şimalında Cango yaxınlığında sursat anbarının partladılmasını etiraf edib. Partlayış zamanı yaxınlıqdakı dəmir yolu və elektrik yarımstansiyası da zədələnib. Bu barədə Britaniya Müdafiə Nazirliyi məlumat yayıb. Dünən həm də Kırımın mərkəzindəki Qvardeysk aviabazasının yaxınlığında tüstü qalxıb. Rusiyanın Kırımdakı ən mühüm hərbi aerodromlarından ikisi Cango və Qvardeysk-də yerləşir. Cango həm də Rusiyanın Ukraynanın cənubundakı əməliyyatların təchizatında mühüm rol oynayan əsas avtomobil və dəmir yolu mərkəzidir. Bu insidentlərin səbəbi və dəymiş ziyanın miqyası hələ aydın deyil. Lakin Rusiya onlar üçün arxa baza rolunu oynayan Kırımda təhlükəsizlik vəziyyətinin pisləşməsindən getdikcə daha çox narahat olacaq deyə vurğulanıb. Britaniya kəşfiyyatının məlumatına görə Rusiyanın Qara dəniz donanması bir sıra itkilərdən sonra Kırım sahillərində gizlənir. Gəmilər son dərəcə müdafiə mövqeyi tutmağa davam edir deyə məlumatda bildirilib. Müharibəyə getmək istəməyən Rusiya vətəndaşlarının sayı durmadan artır. Bu səbəbdən Rusiya Orta Asiya ölkələrinin vətəndaşlarını orduya cəlb etməyə çalışır. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Yeni əsgər ehtiyatlarının formalaşdırılması üçün Kreml rəhbərliyi getdikcə daha çox əcnəbləri orduya cəlb etməyə çalışır. Yeni ordu hissələrinin formalaşdırılması üçün yerli rəhbərlik hərbi komissarlıqların və polis idarələrinin əməkdaşlarına Özbəkistan, Tacikistan və Qırğızistan vətəndaşları arasında təşviqat işi aparmaq tapşırıb deyə məlumatda deyilib. Qeyd olunur ki, müqavilə bağlamağa və Ukraynaya getməyə razı olanlara pulla yanaşı Rusiya vətəndaşlığı da təklif olunur. Kəşfiyyatın məlumatına görə Moskvanı razı salmaq üçün adamların müharibəyə məcburən aparılması Çeçenistan sakinləri arasında da narazılıq yaradıb. Çeçenistanda Ukraynaya döyüşə göndəriləcək 4 batalyonun formalaşdırılması və təlimi davam edir. Təşkil edilmiş batalyonlardakı şəxslərin əksəriyyəti Çeçenistan təhlükəsizlik qüvvələri tərəfindən əsasən kənd yerlərindən qaçırılan yerli gənc Onlar qondarma ittiham və ya işgəncələr altında müharibədə iştirak etmək üçün müqavilə bağlamağa məcbur olurlar. Vətəndaşlar Çeçenistan rəhbərliyi Ramzan Kadrovun müsəlmanları iki xristiyan xalqının rusların və ukraynalıların müharibəsində iştirak etmək və ölmək üçün göndərməsinə qəzəblərini bildirirlər. Kadrovun belə siyasəti müsəlmanlara xəyanət kimi qəbul edilir deyə məlumatda bildirilir. Fransada son günlər hökm sürən isti havaların ardınca güclü yağış və fırtına başlayıb. Parisin bəzi küçələrində gölməçələr yaranıb. Metro stansiyaları su altında qalıb. Fırtına nəticəsində bəzi binaların dam örtüyü uçub. Fransanın bəzi bölgələrində saatda 40 mm-ə qədər yağan yağıntı və saatda 100 km-ə qədər külək əsməsi ilə bağlı xəbərdarlıq edilib. Fransanın meteoroloji xidməti Meteo France Fransanın cənubunda da bu həftə fırtına ola biləcəyini açıqlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 18-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim cənub-şərq küləyi əsəcək. Abşeron yarımadasında havanın temperaturu gecə 23-26, gündüz 35-38 dərəcə, Bakıda gecə 24-26, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 50-60% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcəyədək isti, dağlarda gecə 15-20, gündüz 26-31 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.